Salam dəyərli izləyicilər. Bu həmin avtomobillərdən biridir ki, müharibə şəraiti gedərkən müştərimiz hər gün bizimlə əlaqə saxlayırdı ki, mən çox narahatam. Avtomobillə bağlı müharibə gedir, nətər olacaq, necə olacaq. Hər gün ona qardaşa dedik, səbirli ol, bizə güvən. Bizə inan, inşallah sağ-salamat maşını çatdıracağıq. Şükürlər olsun da Allahın izni ilə maşını sağ-salamat müştəriyə çatdırdı. Xeyirli olsun. Və başqa maşınlarımız da vardı ki, onlar da müştərilər çox narahat idi. Çox şükürlər olsun ki, rahat şəkildə çatdırdı. Avtomobil də tam şəkildə ideal vəziyyətdə gəlib, polnu full komplektasiyadır Grandeur. Siz də rahatçılıqla bizə müraciət eləyib avtomobillər sifariş verə bilərsiniz Koreyada. Əmin olun, yəni müharibə şəraiti getsə də biz sağ-salamatçılıqla gücümüz nəyə çatırsa, əlimizdən gəldiyimiz qədər avtomobillərimizi sağ-salamat sizə çatdırıb verəcəyik. Pul üçün də, maşın üçün də heç nə üçün narahat olmayın. Əsas siz sifarişiniz olsun, bizə sifariş verin. Xeyirli olsun. Bakı Aksoyun NK Koreya.